Ay Elnur, bu idman edirsən? Hə, idman demişdən bir dənə anekdot yadıma düşdü. Deməli, bir dəfə Mike Tyson gəldi Azərbaycana. Bununla qavağını çıxartmağa bir adam axtarırlar, tapa bilmirlər, tapa bilmirlər. Axırda deyir, biri deyir ki, hə, bizdə bir Gədəbəyli var. Belə zdarov belə bir şeydir. Onu çıxardıqdan qarşısına. Gəlirlər ona deyirlər ki, hə, 1000 dollar pul verib, bizə round döz. Mike Tyson çıxır, tak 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 vurur. Bir rounddan sonra otururlar deyirlər, hə, 5000 dollar veririk. Bir roundda döz. Deyir, "Ə, yaxşı. Mike Tyson başlayır tak tak vurmağa, başlayır düzgün hərəkət eləməyə, mədəsinə vurmağa, altdan vurmağa, zad eləməyə. Bu roundda dözür, oturur. Deyirlər ki, hə, sənə 10 min dollar veririk. Bir roundda dözlə Mike Tysona qarşı qalib gəlir. Hə, yox, xeyir yoxdur. Hə, deyir, 10 min veririk. Qadir deyir, hə, yox, eybi sən nə var? Bu dəqiqə bunu cıracam, mən xeyri yoxdur.